Qərb bölgəsinin rayonlarında da ümumili lider Heydər Əliyevin əziz xatirəsi anılıb, Ulu Öndərin xalqa və dövlətə xidmətlərindən danışılıb. Şəmkirdə keçirilən mərasimdə rayon ictimaiyyəti dahi şəxsiyyət Heydər Əliyevin abidəsi önünə tər çiçəklər düzüb. Dünya şöhrətli siyasətçinin əbədi yaşar xatirəsinə sonsuz ehtiram ifadə olunub. Heydər Əliyevin Şəmkirdə etdiyi səfərlər, ziyalılar və zəhmətkeşlərlə görüşlərini xoş xatirə olaraq dilə gətiriblər. Ulu Öndərin təşəbbüsü ilə inşa olunan Şəmkir və Yenikənd su elektrik stansiyalarının ölkənin enerji təchizatında oynadığı mühüm rola toxunulub. Dahi şəxsiyyətin siyasi kursunun davamçısı ölkə prezidenti İlham Əliyevin də Şəmkirə şəxsi qayğısından danışılıb. İstifadəyə verilən sosial təyinatlı obyektlərin rayon iqtisadiyyatı üçün rolu vurgulanıb. Heydər Əliyev Samuq ictimaiyyəti tərəfindən də anılıb. Ulu Öndərin abidəsi önünə gül dəstələr düzülüb, xatirəsinə ehtiram nümayiş etdiriblər. Minlərlə rayon sakini dahi şəxsiyyətə sevgisini ifadə etmək üçün rayon mərkəzindəki Heydər Əliyev parkına üz tutub. Rayonun inkişafı istiqamətində ümumilli liderin misilsiz xidmətləri xoş xatirə olaraq yada salınıb. Heydər Əliyevin rəhbərliyi altında Samuqda aqrar sektorda inkişafa nail olunub, yeni emal və istehsal müəssisələri yaradılıb. Tədbirin davamı olaraq məktəblilərin əl işlərindən ibarət rəsm sərgisinə baxış keçirilib. Göygöldə də ümumilli lider Heydər Əliyevin əziz xatirəsi yad edilib. Dahi şəxsiyyətin abidəsi önündə izdiham müşahidə olunub. İctimaiyyət nümayəndələri abidəsi önünə tər çiçəklər düzüblər. Göygöl rayonunun sosial-iqtisadi həyatında Heydər Əliyev və ölkə prezidenti İlham Əliyevin müstəsna xidmətləri xatırlanıb. Rayonda şərabçılığın inkişafı və həyata keçirilən sosial layihələr məhz Ulu Öndərin uzaq görən siyasəti nəticəsində reallaşıb. Həyatının mənasını xalqa və dövlətə xidmətdə görən Heydər Əliyev müqəddəs amal uğrunda ən çətin maniyələri, problemləri mərdliklə həll edib millət fədaisi kimi daim böyük ehtiramla xatırlanır. Zülfiyyə Telmanqızı, Natiq Hüseyn, Şəmkir, Samux, Göygöl.